Hörmətli izləyicilərimiz, bu dəfə sizə təqdim eləyəcəyim mənzil Kiyev proyektidir. Urfa restoranının yaxınlığında, Əhmədlidə ən məşhur yerlərdən birində, Qaçaq Nəbi 2 küçəsində 3 otaq, 69 kvadrat, 9 mərtəbəli köhnə binanın 9-cu mərtəbəsində liftli qazlı binadır. Elə bir qiymətə təklif olunur ki, ev sahibinə təcili olaraq pul lazımdır. Ev sahibi ola bilər ki, köçüb getdi Gürcüstana. Deməli, bura evin giriş qapısıdır. Dəhliz geniş, proyekt Kiyev proyekti. Burada kladovkası, burada mətbəxidir, geniş mətbəxi var. Tam aydın göstərə bilməyəcəm. Orada adam var. Deməli, bura bir yataq otağıdır. Deməli, radiatorlar qaydasında istilik mərkəzi istilik sistemidir. Skvaznoy mənzildir. Bütün otaqlara pəncərə düşür. Əla evdir. Təmiri biraz zəifdir, amma nəzərinizdə saxlayın ki, bugünkü gün burada yaşayan var. Yəni yaşayışa yararlıdır. Kirayə də verə bilərsiniz. Qiymət 180 min manatdır. 69 kvadrat kupçada qeyd olunsa da ev geniş evdir, böyük evdir. Məsələn, bəlkə də balkon düşməyib kupçada. Baxın belə hörmətli izləyicilərimiz, belə bir mənzilimiz satılır. 3 otaqdan ibarətdir, kupçalıdır. Əhmədlidə metroya tam yaxın bir ərazidə. Hamam sanuzel hamısı ayrı-ayrılıqdadır. Kommunallarda heç bir problemimiz yoxdur. Baxın bu mənzilə kim baxmaq istəyir, zəng vursun, mənimlə əlaqə saxlasın. Allahın köməyi ilə gəlin evi sizə göstərim. İndi endirim də yəqin ki olar. 180 min manat 69 kvadratdır. Sağ olun, salamat qalın.